Yaxşı, gəlin birbaşa mövzuya keçək. Bugünkü izahlı təqdimatımızda Roma imperiyasının süqutu ilə Avropa intibahı arasında qalan o gizli, unudulmuş tarixi körpünü kəşf edəcəyik. Çünki bilirsiniz, tarix heç də həmişə bizə tam mənzərəni göstərmir. Ekranda gördüyünüz bu sual əslində çox maraqlıdır. Bizə məktəbdə həmişə əvvəlcə Roma, ardınca isə birdən-birə intibah dövrü haqqında öyrədirlər. Bəs ortadakı o itmiş 1000 ilə nə oldu? Qərb mərkəzli tarixçilik bu dövrü sadəcə olaraq qaranlıq əsrlər adlandırıb keçir. Amma doğrudanmı dünyanın qalan hissəsində də tam bir qaranlıq hökm sürürdü? Tarixi reallıq isə tamamilə başqadır. Təsəvvür edin, Avropa çoxlarının qaranlıq dövrü adlandırdığı bir durğunluq yaşayarkən, elə onun lap qulağının dibində, yəni qonşuluğunda, nəhəng, canlı bir aydınlanma sivilizasiyası, İslamın qızıl çağı sözün əsl mənasında çiçəklənirdi. Gəlin birinci əsas mövzumuza, yəni elm axtarışının necə güclü bir intellektual katalizatora çevrildiyinə baxaq. Deməli, buradakı ən həlledici məqam elm anlayışını dərk etməkdir. Elm, yəni bilik və elm. Təsəvvür edirsiniz, bu söz Quranda 750 dəfədən çox təkrarlanır. Bu yanaşma cəmiyyəti beşikdən məzara qədər, hətta mənbələrin dediyi kimi uzaq Çinə qədər gedib, elm öyrənməyə həvəsləndirirdi. İnsanlara verilən ilk əmrin məhz oxu olması, inanc və biliyi ayrılmaz bir bütövə çevirmişdi. Və bununla yanaşı başqa bir mühüm konsepsiya da var: cihad. Bugün çox vaxt yanlış anlaşılan bu termin, mənbələri əsasən əslində insanın daha yaxşı bir dünya qurmaq üçün öz egosu ilə apardığı dərin, daxili bir mübarizədir. Bəli, əsl fərdi və elmi inkişaf da məhz belə bir daxili aydınlanmadan başlayır. İndi isə o dövrün abı havasına bir baxın. Buralar sadəcə ibadət üçün deyildi. Bura alimlərin qızğın müzakirələr apardığı, şərq və qərb düşüncəsinin fəal şəkildə bir araya gəlib sintez edildiyi, sözün əsl mənasında qaynayan bir mərkəz idi. Bəs bütün bunlardan nə nəticə çıxarmalıyıq? Gördüyünüz bu rəqəmə diqqət edin, 700. Düz 700 ildən çox bir müddət ərzində ərəb dili qlobal elmin şəksiz beynəlxalq dili olub. Dünyanın harasında olmağınızdan asılı olmayaraq, riyaziyyat, astronomiya və ya tibbdə yenilik etmək istəyirdinizsə, mütləq bu ortaq elmi dildən istifadə etməliydiniz. Keçək növbəti hissəyə. Gəlin, bu elm partlayışının sosial bərabərliyi necə yenidən tərif etdiyinə baxaq. Bu stat doğrudan da hər şeyin təməlidir. Muhammed Peyğəmbərin vida xütbəsində dediyi bu sözlərə baxın. Ərəbin qeyri-ərəbdən, ağ dərli insanın qara dərli üzərində heç bir üstünlüyü yoxdur. O dövrü düşünün. Bu cür fikirlər qədim qəbillə və ilk iyerarxiyalarını darmadağın edərək tamamilə yeni, universal bir bərabərlik sisteminin əsasını qoyurdu. Baxın, bu müqayisə həqiqətən də heyrətamizdir. Avropa qadınlarının hələ 1882-ci ildə İngiltərədə mülkiyyət hüququ qazanmasından əsrlər əvvəl İslamın erkən dövründə müsəlman qadınlar artıq öz mülklərinə müstəqil sahib idilər. Onlar boşanma tələb edə bilir və hətta evləndikdən sonra öz qızlıq soyadlarını da saxlayırdılar. Öz dövrü üçün sadəcə inanılmaz bir yanaşma. Bu sosial bərabərliyin praktikada necə göründüyünü bilmək istəyirsiniz? Belə bir tarixi hekayə var. Varlı bir iş adamı təmtəraqlı səyahəti zamanı dayanır və küçədəki tanımadığı bir insanın cənazəsini daşımağa kömək edir. Hansısa bir məcburiyyətdən yox, sadəcə ortaq insanlıq xatirinə. Bu artıq cəmiyyətin şuuruna dərindən kök salmış bir mədəniyyət idi. Üçüncü hissə, təhsil və məscid. Gəlin görək bu cəmiyyət belə bir bərabərliyi saxlamaq üçün hansı infrastrukturu qurmuşdu? Bu ziddiyyət adamı doğrudan da düşündürür. Avropada bəzi kralların öz adlarını güclə yazdıqları, oxumaq üçün keşişlərə möhtac qaldıqları bir vaxtda, adi müsəlman oğlan və qız uşaqları üçün oxuyub yazmaq tamamilə gündəlik, sıradan bir bacarıq idi. Yəni təhsil sadəcə elitlər üçün deyil, hamı üçün əlçatan idi. Burada mühim olan nədir bilirsinizmi? Yerli məscid sadəcə gedib dua edəcəyiniz bir yer deyildi. O, həm ibtidai məktəb, həm də universitet kimi fəaliyyət göstərirdi. Məhz bu sistemin sayəsində Qahirədəki Əl-Əzhər kimi 1000 ildən çox fasiləsiz fəaliyyət göstərən nəhəng təhsil ocaqları ərsəyə gəldi. Dördüncü hissəmiz zəfərdəki mərhəmət haqqındadır. Bəs bu yüksək ideallar müharibə kimi ən ağır bir sınaqla üzləşdikdə necə olurdu? Bu rəqəmlərə bir baxın. Yarmuk və Qadisiyyə kimi tarixi döyüşlərdə ilk müsəlman orduları necə böyük bir qeyri-bərabərliklə üz-üzə qalmışdılar. Bir tərəfdə 200 minlik nəhəng ordu, ağır döyüş filləri, digər tərəfdə isə cəmi 40 minlik kiçik bir qüvvə. Amma bu hekayədə maraqlı olan yalnız kəmiyyət fərqi deyil.
Ən heyrətamız məqam odur ki, belə nəhəng təhlükələrlə üz-üzə qalmaqlarına baxmayaraq, ordular xəlifə Əbubəkirin qoyduğu bu inanılmaz dərəcədə humanist qaydalara əməl edirdi. Qadınlara, uşaqlara, yaşlılara toxunmamaq, meyvə ağaclarını kəsməmək, heyvanları boş yerə tələf etməmək. Təsəvvür edirsiniz, bu o dövr üçün həddindən artıq etik və ətraf mühiti qoruyan bir yanaşma idi. Və bu şəfqət təkcə insanlarla məhdudlaşmırdı. Tarixi anekdotlar göstərir ki, Peyğəmbər bir dəfə yol gedərkən ana quşun yuvasını qorumaq üçün bütün səhabələrini saxladır. Ya da başqa bir qayda, səfər zamanı ilk olaraq yorğun dəvələrə, yalnız ondan sonra insanlara su verilməlidir. Təbiətə qarşı necə dərin bir empatiya, elə deyilmi? Və gəldik sonuncu hissəyə, intibaha gedən körpü. Gəlin bütün bu danışdıqlarımızı toparlayaq. Jurnalist Peter Jenningsin bu fikri hər şeyi tam olaraq yerinə oturdur. O qeyd edir ki, İslam sivilizasiyasının bu həyati təsiri olmasaydı, Avropa intibahı bəlkə də heç vaxt baş tutmazdı. Fərqli hüquqları qoruyaraq, əsrlər boyu qlobal elmi sintez edərək və güclü etik dəyərlərə sadiq qalaraq, bu cəmiyyət sadəcə o qaranlıq əsrlərdən sağ çıxmadı. O həm də Renesansı, o böyük aydınlanmanı mümkün edən ən əsas körpüyə çevrildi. İzahlı təqdimatımızın sonuna gələrkən, sizi məhz bu düşündürücü sualla baş-başa buraxmaq istəyirəm. Əgər biz bəşər tarixinin elm və insanlıqla dolu, düz 1000 illik belə nəhəng bir mərhələsini bu qədər asanlıqla göz ardı edə bilmişiksə, doğrudan da daha nələri qaçırırıq? Kəşf etməyinizi gözləyən daha nə qədər mükəmməl hekayə var? Düşünürəm ki, bu, hamımızın üzərində baş sındırmalı olduğu bir sualdır. Vaxt ayırıb izlədiyiniz üçün təşəkkürlər.